44 günlük vətən savaşında öz canını vətən yolunda qurban verən oğullarımızı tanıtmağa davam edirik. Vətən savaşına könüllü yollanan, evin tək övladı olan Nicat Hüseynovun mövlüdündə Kanal 13 olarak ailəsini ziyaret etdik və şəhidimizin anası ilə həm söhbət olduq. Nicat 4 iyun 1997-ci ildə Şirvan şəhərində anadan olub. Şəhidimizin anası Zümrüd xanım deyir ki, Nicat ondan xəbərsiz hərbi komissarlıqdan könüllü olarak qeydiyyatdan keçib. Qismən səfərbərlik elan edilən kimi isə cəbhəyə yollanıb. Zümrüd xanım Nicatı fikrindən daşındırmağa çalışsa da, Nicat ona, ana, torpağı müdafiə etmək lazımdır deyib. Nicat evlə danışanda isə, məni də gətirəcəklər, bilirəm, şəhid olacam deyirmiş. Nicat Hüseynov 30 nəfər əskərin komandiri olub və döyüşlər zamanı düşmənin gülləsinin yağış kimi yağdığı ateş xəttindən əskərlərini çıxarıb və sonuncu əskərini çıxarmaq istəyərkən isə yanına düşən qrad mərmisi nəticəsində 6 oktyabr Füzuli rayonunun Qaraxanbəyli kəndi istiqamətində şəhidlik zirvəsinə ucalıb. Biz də şəhidimizə Allahdan rəhmət, ailəsinə isə səbir diləyirik. Mən Nicat Hüseynovun anasıyam. Müharibə başlayanda Nicat könüllü olaraq gedib müharibəyə yazılıb. Mənim xəbərim olmadı. Gəldi evə ki, bəs mama, biz müharibəyə yazılmışıq. 28-ci günü Nicat dedi ki, mama, sabah səhər 5-də biz də qalxırıq müharibəyə. Dedim, bala, ata təzə rəhmətə gedib, olar ki, bir müddət gedməyəsən, sonra ikinci çağırışda gedəsən. Dedi, yox mama, gedməliyik. Səhər durduq Nicatı yola saldı. Nicat getdi komissarlığa. Komissarlığa gedəndə görüb ki, orada analar ağlayır, deyib, ana, niyə ağlayırsınız? Biz ora ölməyə gedmirik, öldürməyə gedirik. Nicatla hər gün eyni vaxtda danışırdıq. 6-da, 5-də. Bəs özü də mağayt olun, deyirdi, ana, bacı. 6-sı günü Nicatla danışdıq saat 5-də. Dedi ki, hələ o vaxta qədər hansı bölgədə vuruşduğunu demirdilər. Deyirdim, amma bu məxfidir, biz heç vaxt deyə bilmərik, biz hansı bölgədə vuruşuruq. Axırıncı günü döyüşdə, Füzuli uğruna gedən döyüşlərdə Nicat 30, demək Nicat müharibə vaxtı başqa əskərlərdən seçildiyinə görə onu bölük komandiri seçibmişlər. 30 əskərin üstünə komandir idi Nicat. Füzuli uğruna gedən döyüşlərdə Nicat əskərlərin yerləşdirilmiş sığınacaqlardı. Biz ağır döyüşlərdə Nicat 30 əskərin hamısını sağ salamat neytral zonadan çıxardı. Axırda, axırıncı bir əskərin dalıca gedəndə qəhrəmancasına şəhid olub. Şəhidlik uca bir zirvədirsə. Bunu biz analarla danışmaq çox çətindir. Allahdan şəhidlərimizə rəhmət, analarına da bolluca səbir diləyirəm. Şəhid anası olmaq necə bir hissdir? Çox çətin bir hissdir. 10 ildən sonra tapdığın, 23 yaşında uşaq itirib. Sakit oturmaq olmur bala. Çox çətindir hisslərdir bunlar. Hər gün şəhidlər bir dəfə ölür. Amma analar hər gün 100 dəfə ölür, dirilir bala. 100 dəfə hər gün ölürük, dirilirik. Düzdür, qələbə sevincində yaşadıq. Doğrudan çətindir biz analar üçün danışmaq. Nicat Hüseynov mənim xatirimdə bütün şəhidlər bizim üçün əzizdir. Amma Nicat Hüseynov mənim gözümün qabağında böyümüş bir uşaq olub. Nicat mənimlə bərabər arzularını həyata keçirtmək istəyirdi. Ali məktəbə hazırlaşarkən tarix fənnə hazırlaşmaq üçün məni seçmişdi tarix müəllimi olaraq. Biz bir yerdə hazırlaşmışıq. Biz bir yerdə Azərbaycan tarixini, ümumi tarixi öyrənmişik. Və hər dəfə də Nicat o qədər həvəslə tarix danışırdı ki, o qədər canlı-canlı danışırdı ki, sanki insan elə bil ki, bu müharibənin içində olmuş kimi danışırdı. Sən demə, bu uşaq, bu şagird, bu igid elə müharibə üçün doğulmuş, elə qələbə üçün doğulmuş. Və hər dəfə biz dərslərdə danışanda, ən çox da Qarabağ müharibəsi dövrünü danışanda, erməni
müsəlman davalarına danışanda hər dəfə deyirdi ki, o ermənilər bizə məməlmə düşsəydi, o ermənilər məməlmə düşsəydi, mən bilərdim onlara nə qararardım. Doğrudan da hələ bizdə olan məlumata görə Nicatın nə qədər qəhrəmanlıqları olub o ermənilər üzərində, nə qədər öz döyüş yoldaşlarını xilas eləyib. Bunlar hamısı Nicatın doğrudan da içdən gələn sözlərini ifadə eləyirmiş, o bunu yaşayırmış, o hiss eləyirmiş ki, bir gün o ermənilərlə üz-üzə gələcək və onlara, onların da kimliyini, özünün də kimliyini sübut eləyəcək. Nicat çox tərbiyəli, çox çalışqan, çox ağıllı, böyük-kiçiyin yerini bilən, sözün əsl mənasında böyük-kiçi yerini bilən bir oğul idi. Nicat ümumiyyətlə dünyaya təkcə döyüş vaxtı deyil. Döyüşdən əvvəl, adi həyatda da kiminsə çətinlikdə olduğunu görürdüsə, özünü mütləq ona yetirirdi. Mütləq o adamı çətinlikdən çıxartmağa çalışırdı. Mən bir xatirə danışmaq istəyirəm. Mən bir dəfə mağazaların birindən gəlirdim. Əlimdə də sumkalar var idi. Və hiss elədim ki, arxadan qəfil kimsə sumkalarımı belə götürdü. Nicatın haradan mən gördüyünü mən bilmirəm. Amma mən görmüşdü və gəlib sumkalarımı götürmüşdü ki, məlimənin əlində sumka var. Yəni, fərq etməz kimin ağırlığı var idi, kimin çətinliyi var idisə, Nicat özünü dərhal yetirirdi. Və bəli, sizin də qeyd elədiyiniz kimi, Nicatın döyüş yoldaşları da bunu təsdiqləyirlər. Nicat 30-a yaxın əskəri oradan xilas edib. Bu insan içdən, belə deyək də, sonunda, yəni son damla qanına qədər vuruşmağa hazır olan insan idi və öz canından keçməyə razı idi, yoldaşlarının canından keçməyə razı deyil idi. Ona görə də sonuncu əskəri xilas eləyərkən öz canından keçmişdi. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun.